Hər vaxtınız xeyirli olsun, dəyərli mühasiblər, maliyyəçilər və sahibkarlar. Mövzumuza keçməmişdən öncə, ilk öncə hər birinizi Ramazan ayı münasibəti ilə təbrik edirəm. Allah Subhanahu taala tutduğunuz orucları, etdiyiniz duaları qəbul etsin. Qeyd etdiyim kimi, Ramazan ayı bərəkət ayıdır. Hər bir kəs bu aydan istifadə etməlidir. Yaxşı mənada istifadə etməlidir. Yəni, oruçlarını tutmalıdır, niyyətini sağlamlaşdırmalıdır, əməllərini gözəlləşdirməlidir və təbii ki, orucunu da davamlı şəkildə tutmalıdır. Allah Subhanahu taala bizə nəsib eləsin, bu Ramazan ayını da yekunlaşdırmağı. Allah qəbul eləsin. Dostlar, bu günləri mən sizə torpaq tikili avadanlıqlara aid olan, yəni o kateqoriyaya aid olan aktivlərimizin təmir xərclərindən danışacağam. Təmir xərclərindən bağlı məsələlərə toxunacağam. Bizim ümumiyyətlə təmir xərclərimiz maliyyə çotu baxışından və vergi tutma baxışından. Maliyyə çotu baxışından bu 16 nömrəli demək standartda, köhnə standartda, mühasibat çotunun beynəlxalq standartda 16 nömrəli standartda qeyd olunur. Vergi tutma baxımında isə vergi məcəlləsində 115-ci maddədə təmir xərcləri və təmin qaydaları ilə bağlı belə deyək, tələblər müəyyən olunub və qeyd edilibdir. İlk öncə onu qeyd edeyim ki, maliyyə çotu baxımından norma və ya normadan kənar anlayış yoxdur. Maliyyə çotu baxımından təmirlər iki yerə bölünür. Əsaslı təmirlər və cari təmirlər, yəni dövrü təmirlər deyək. Əsaslı təmirlər istənilən halda o təmirlər hesab olunur ki, o təmirin nəticəsində aktivin imkanları, yəni aktivin imkanları dedikdə onun istehsal gücümü deyim, dəyərinin satıldığı zaman artması mı deyim, bu imkanları, bacarıqları genişlənir. Bu zaman bizim üçün bu hesab olunur əsaslı təmin. Əgər hər hansısa bir aktiv əsaslı təmirə daxil olubsa, o zaman müəssisə öz maliyyə çotu sistemində aktivin dəyərini artırmalıdır və aktivin uzun sözün qısası həmin çəkilmiş xərc mənfəət zərərdə yox, maliyyə vəziyyəti haqqında hesabatda kapitallaşma kimi aktivin dəyərinin üzərinə gəlməlidir və zaman-zaman qoyulmuş qaydaya uyğun amortizasiya olunaraq müəssisənin dövrü mənfəət və zərərində xərc kimi, amortizasiya xərci kimi tanınmalıdır. Digər tərəfdə isə bizim cari dövrü təmirlərdir, bu maliyyə çotu baxımından. Cari dövrü təmirlər hər zaman dəyərindən və illik dəyərindən, normasından asılı olmayaraq elə bir qayda yoxdur. Əgər maliyyə çotuna görə biz bunu dövrü təmir hesab ediriksə, cari təmir hesab ediriksə, bu bizim üçün demək mənfəət zərərdə birbaşa xərc kimi tanınır və dövrü xərcə daxil edilir. Şərti olaraq misal çəkim, deyək ki, bir binadır. Binanın üzərini əgər biz sadəcə boyalamaq istəyiriksə və yaxud da emulsiyalamaq istəyiriksə, sadəcə cari olaraq, bu zaman bu boyalanmaya çəkilən xərclər müəssisənin cari xərcidir və biz bunu birbaşa mənfəət zərərdə tanıyırıq. Ancaq biz qərara gəlirik ki, binanı boyamırıq, binanın üzünü, fasadını əməlli başlı təmir edirik, mərmərləyirik və yaxud da hansısa bir digər daha bahalı daşla üzləyirik. Bu zaman çəkilən xərc əsaslı təmir hesab olunur. Çünki birincisi, burada aktivimin dəyəri qalxır. Deyək ki, əgər dünənə ki, mən sadəcə rəngləyib satsaydım, aktivi şərti olaraq 100 minə sata bilərdim. Amma üzərini mən fasadını bütün bahalı daşla üzləyirəmsə, bu zaman təbii ki, aktivimi 130-140 minə satacağım. Demək elə çıxır ki, bu aktivimin imkanlarını, bacarıqlarını artırdı və ona görə o çəkdiyimiz xərc bizim üçün kapitallaşacaq. Amma rəng, boya və s. bu kimi cari və dövrü təmirlərdə çəkilən xərclər isə bizim üçün həmin dövrün mənfəət zərərində, həmin ilin gəlirindən çıxılan xərc kimi tanınacaqdır. Maliyyə çotunda yanaşma bu cürdür. Vergi tutma məqsədlərində isə 115-ci maddədə qeyd olunur. 114-cü maddəyə istinadən kateqoriyalar verilir. Orada torpaq tikili qurğular var, maşın dəzgahı avadanlıqlar, nəqliyyat vasitələri, elektron hesablama maşınları və s. Bu kateqoriyalara görə təmir normaları müəyyən olunur. Təmir normaları müəyyən eləməkdə əsas məqsəd, ümumiyyətlə qeyd edeyim ki, vergi tutma, vergi məcəlləsi müəyyən bir qaydalar üzərindədir. Qaydalar üzərində olduğu üçün orada təbii ki, normalar müəyyən olunmalıdır. Normalar
bəzi halda müəyyən olunmadığı halda düşünülür ki, burada sui-istifadələr ola bilsin olsun. Təbii ki də ola bilər sui-istifadələr. Biz bunu inkar eləmirik. Amma normalda uçot düzgün gedəndən sonra burada sui-istifadənin olma ehtimalı azalır, daha aşağı bir faktor çıxır. Amma yenə də dövlət fiskal siyasətində, yəni vergi məcəlləsində çalışırlar daha çox normalarla məsələni tənzimləsinlər. Ona görə vergi məcəlləsində hər kateqoriyaya görə norma müəyyən olunub. Misal üçün, avadanlıq və dəzgahlara norma ilin əvvəlinə olan dəyərin 5%. Bu zaman o deməkdir ki, biz həmin avadanlığın illik əvvəlinə avadanlıqların dəyəri nədirsə, onu vuracağıq 5%-ə. Deyək ki, ilin əvvəlinə avadanlıqlarımızın dəyəri 50 mindir. Deməklə çıxır ki, 5%-ə vurmaqla biz 2500 manatlıq həmin ilə düşən normanı müəyyən edirik kateqoriyalar üzrə. Burada da kateqoriyalardan gedir söhbət, kateqoriyalar üzrə və həmin o 2500, əgər biz həmin il ərzində 2500 manat olan hissəyədək çəkilmiş xərclər avadanlıqların təmirinə bizim üçün mənfəət zərərdə xərc kimi tanınacaq. 2500-dən artıq olan hissəsi isə bizim aktivin ilkin dəyərinin üzərinə daxil olacaq, yəni kapitallaşacaq. Məsəl üçün, deyək ki, 3500 manatlıq bir xərc çəkdik faktiki avadanlığın təmirinə, amma bizim normamız 2500-dür. Təbii ki, 3500-ün həmin dövr ərzində 2500-ü xərc kimi tanınacaq, 1000 manat isə aktivin ilkin dəyərinin üzərinə gəlib. İlk öncə həmin ildə onun amortizasiya 114-cü maddəyə uyğun amortizasiya xərci olan hissəsi xərcə gedəcək, qalanı isə növbəti illərdə amortizasiya xərci kimi xərcə tanınacaqdır. Təmin normalarına yanaşma bu cürdür. Təbii ki, vergi tutma məqsədləri heç bir halda maliyyə uçotuna və maliyyə uçotunun yanaşmasını tətbiq eləmir, qəbul eləmir. Hər zaman vergi məcəlləsinin və qoyduğu qaydalara uyğun uçot tələb eləyir və təbii ki, biz də bunlar arasında, iki uçot arasında fərqi müəyyən eləməliyik və ya biz uçotumuzu verginin qoyduğu qaydaya uyğun uçotla aparmalıyıq, ya da maliyyə uçotunun tələblərinə uyğun, yəni tələb deyəndə maliyyə uçotu kimi daha çox məsələlərə, prinsiplər üzərindən baxmaqla biz öz ədalətli uçot sistemimizi qura bilərik. Təmir xərcindən və təmir normalarından bu qədər. Hər hansısa bir sualınız olsa, təbii ki, şərh bölməsində qeyd edə bilərsiniz. Gələcəkdə təbii ki, torpaq tikili avadanlıqlar, amortizasiyaları, yenidən qiymətləndirmə metodları, ümumiyyətlə torpaq tikili avadanlıqların ilkin dəyərinin tanınması və sair bu mövzulara da toxunmağa çalışacağam. Özünüzə yaxşı baxın, bir daha Ramazanınız mübarək olsun.